بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على نبينا محمد وعلى آله وصحبه أجمعين. اللهم اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. أما بعد، deməli əziz qardaşlarım, bugünkü gün inşallah davam edir dərslər bizə və ikinci şübhə də və üçüncü şübhə də bir-birlərinə oxşuyurlar və ona görə də inşallah ikisini bir yerdə keçəcək bugün. Deməli, ikinci şübhə isə odur ki, ikinci şübhə daha doğrusu ondan ibarətdir ki, onlar deyirlər, əgər bir hakim güclə, silahla qalib gəlirsə bir ölkəyə, həminki o hakimə beyət olunmur. O hakimə beyət olunmur. Və bu şübhə də məşhur şübhələrdən də həmçinin. Deməli, bilmək lazımdır ki, əslində hakim hökmdarlığı götürür öz altına, əgər o hakimi şura əhlisi seçir. Yəni, əhli şura, yəni oradakı alimlər olur, hikmət əhlisi olur və s. Onlar yığışırlar bir yerə, toplanırlar bir yerə və məşvərət edirlər və bir insanı seçirlər. Və görürlər ki, misalın bu daha layiqdir və onu seçirlər. Və buna da ən aydın misal Əbu Bəkr radiyallahu anhu. Əbu Bəkr radiyallahu anhu zamanında baş verdiyi hadisə, Rasulullah sallallahu aleyhi ve sellem artıq dünyasını dəyişəndən sonra sahabilər toplandılar ki, bir hakim seçmək lazımdır və müsəlmanlar yəni hakimsiz qalmasınlar və onu da toplanıb seçdilər, Əbu Bəkr radiyallahu anhu. Əbu Bəkr radiyallahu anhu da müsəlmanların əmiri oldu. Və ikinci yolda istixləf, yəni ki, o da ki, misalən bir insan ölməmişdən qaba, həmin ki, hakim ölməmişdən qaba vəsiyyət buraxır ki, məndən sonra filankəs oğlu bu işi tutacaq. Və yaxud ki, ona vəsiyyət buraxır ki, məndən sonra bu işi tutarsan. Bu isə həmçində yollardan biridir. Amma əgər hakim qalib gəlibsə bir ölkəyə, o zaman ona itaət olunur. İstərsə güclə gəlsin, istərsə öz istəyi ilə gəlsin. Heç bir fərq yoxdur. Hər ikisində də itaət olunur və ona qarşı çıxmaq icazəli deyil. Bunu keçən dərslərdə biz artıq bəyan elədik. Deməli, üçüncü şübhə də ibarətdir ki, əgər bir hakim, daha doğrusu, əgər xüsusi şəkildə mən beyət verməmişəmsə, həmin ki, hakimə, o hakim ona beyət düşmür. Yəni ki, mütləq şəkildə hər kəs xüsusi şəkildə gəlib beyət verməlidir hakimə. Əgər mən beyət verməmişəmsə, o zaman o hakim sayılmır və ona itaət yoxdur. Yəni ki, bunlar bununla demək istəyirlər ki, hər kəs xüsusi şəkildə gəlib, fərdi şəkildə beyət verməlidir həmin ki, o hakimə. Bu da batildir, bu da rədd olunur bir neçə tərəfdən. Birincisi isə demək lazımdır ki, əgər alimlər və yaxud ki, həll əhlisi, hikmət əhlisi məşvərət eləyib, filan kəsi seçiblərsə hakim kimi, o zaman o hakimə itaət olunur və ona qarşı çıxmaq da icazəli deyil və artıq onunla da beyət olunur. İkincisi isə sahabilərin zamanında və ondan sonra gələn zamanlarda belə bir şərt heç kəs qoymamışdı. Yəni ki, şərt qoymamışdı ki, xüsusi şəkildə hər fərd, hər insan gəlsin, beyət versin hakimə. Və tutalım ki, misal tutalım ki, bir ölkədə 90 min əhalisi var. 90 min hamısı gəlib beyət versə, artıq bu hakimdən heç nə qalmayacaq. Yazıb, beyətdən qabaq dünyasını dəyişəcək. Üçüncüsü isə, bu həminki şərt özü özlüyündə həm fəsaddır, həm də
işgəncədir və çətinlikdir cəmaat üçün. Bunu hətta ağıl sahibi də belə deyə bilməz. Əgər bir insanın başında ağıl varsa, o bu sözü deməz və bu şərti, bu qaydanı qoymaz. Onu göstərir ki, xavaricilərin nə qədər də ağılları azdır. Necə ki, Peyğəmbər s.ə.v. deyib, Sufahəul əhləm, hüdəfəul əsnən. Ağıllarda səfihdirlər, yaşlarda isə cavandılar. Və təbii ki, ağıl sahibi bunu deyə bilməz heç vaxtı. Çünki hər, bilirsiniz ki, hər ölkədə onun kasıbı da var, varlısı da var, cavanı da var, qocası da var, xəstəsi də var, sağlamı da var, uşağı da var, böyüyü də var, qadını da var, kişisi də var. Həm bunlar hamısı gəlib necə bəyət edilir? Bu xəstə insan necə çıxsın bu yatağından? Gezə bilmir, artıq bu çıxıb hakimi gəlib bəyət verməlidir. Bu necə olur? Bu yəni ki, göstərir ki, nə qədər bunlar ağılda geri qalmışlar. Allah subhanətə onları islah eləsin. Deməli, bilmək lazımdır ki, həmçinin, əgər əhl-əqd alimlər seçdilərsə müəyyən bir şəxsi, artıq ondan sonra heç kəsin ixtiyarı yoxdur ki, desin ki, mən beyət verməmişəm. Bu icazəli deyil. Bu icazəli deyil. Və Şeyx İbn Üzeymin rəhimə Allah buyurur ki, وَمِنَ الْمَعْلُومِ أَنَّ الْبَيْعَ تَثْبُتُ لِإِمَامٍ اِذَا بَايَعَهُ أَهْلُ الْحَلِّ وَالْعَقْدِ. Əgər həl insanlar ki, o alimlər artıq ona beyət veriblərsə, o zaman artıq onunla da kifayətlənirin. Əgər alimlər beyət veriblərsə ona, alimlər seçib ona beyət veriblərsə, o zaman həminki insan hakim olur. وَلَا يُمْكِنَنْ نَقُولُ اِنَّ الْبَيْعَةَ حَقٌ لِكُلِّ فَرْدٍ مِّنْ اَفْرَادِ الْأُمَّةِ. Və deyə də bilməzsən ki, ki beyət haqdır hər kəsin üzərində. Yəni, hər kəs, bu ümmətdən hər kəs gəlir mütləq şəkildə beyət verməlidir. Və dəlilu alə hədə, və buna da dəlil olaraq, sahabilərin zamanında beyət verdilər Əbu Bəkr radiyallahu anh. Və kimlər verdi beyət? Böyük sahabilər verdilər. Böyük sahabilər seçdilər, böyük sahabilər də beyət verdilər. Və ondan sonra da heç kəs gəlib xüsusi şəkildə, fərdi şəkildə Əbu Bəkr radiyallahu anh beyət vermədilər. Amma deyir, kifayət olundu ki, alimlər və onun ətrafında olan böyük sahabilər beyət verdilər və bununla da kifayətləndilər. فَإِذَا بَايَعَ أَهْلُ الْعَقْدِ وَأَهْلُ الْحَلِّ وَالْعَقْدِ لِرَجُلٍ وَجَعَلُوهُ إِمَامًا عَلَيْهِمْ صَارَ إِمَامًا. Deyir, əyədir, alimlər həmkidir, ətrafında olan insanlar, böyük şəxsiyyətlər, əgər beyət verdilərsə ona və artıq onu seçdilərsə, ona beyət verdilərsə, o zaman o həmki insan imam olur. Həmki insan imam olur. وَصَارَ مَنْ خَرَجَ عَلَى هَذِهِ الْبَيْعَ يَجِبْ عَلَيْهِ أَنْ يَعُودُ إِلَى بَيْعَ حَتَّى لَا يَمُوتُ مِيتَةَ الْجَاهِلِيَّةِ. Deyir, həminki insan, əgərdir bundan sonra, beyət veriləndən sonra artıq ona xuruc deyir, ona qarşı çıxır, yaxud ki, deyir ki, mən bu beyəti saymıram, o insan mütləq şəkildə qayıtmalıdır beyətə. Qayıtmalıdır beyətə. Çünki ola bilər ki, o cahil halında ölsün. Necə Peyğəmbər sallallahu əleyhi və səlləm hədisində demiş ki, kim deyir beyətdən deyir kənarı çıxarsa, o deyir cahil ölümü ilə ölər. Əv yərfə əmruhu ilə vəliyil əmr liyunzərə fihi mə yara. Ya da deyir o insanı vəliyil əmrə qaldırırlar, yəni onu o təslim edirlər vəliyil əmrə və o da vəliyil əmr baxır onun işinə. Liyənə mitlə hədəl məbdə xatir. Çünki deyir, beləki başlanğıc çox yəni ki, təhlükəlidir və fəsadlıdır, fəsad var özündə. Və həmçinin özünü deyir, bu həmki bu başlanğıclar fitnəyə aparır. Yuəddi iləl fitən və ilə şurur və fitnələrə aparır və şər işlərə aparır. Fənəqulli hədər rəcul nasihinə ləhu və biz də o həmki kəsə deyirik ki, nəsihət olaraq deyir buna, ittəqilləhə fi nəfsikə. Allahdan qor, özündə Allahdan qor.
Taqillaha fi ummatika. Deyir Allahdan qorx. Bu ümmət bu ümmət üçün Allahdan qorx. Və yəcibu aleyka an tubayi li valiyil amr və ta'taqid annahu imamun sabit. Və deyir sən deyir etiqad eləməlisən ki bu həminki bu beyat olunan əmir, imam həqiqi imamdır və sabitdir. Səvan bəyat anta və men lam tubayi. İstərsə sən beyat verdin, istərsə sən özün vermədin beyat. İzən el-əmru fil bey'a leysə li kulli fardin min afradin nas. Deyir beyat da o zaman bilinir ki, deməli beyat hər kəsə aid deyil. Yəni ki, hər kəsə insanlardan olan hər kəsə aid deyil. Walakinahu li ahli al-hall wal-aqd. Amma deyir bu aqd əhlisi içindir və bir də hall əhlisi üçün. Yəni o alimlər və böyük şəxsiyyətlər onlara aiddir bu. Əgər onlar beyət verdilərsə, elhamdülillah bundan da kifayətlənirik. Və bilmək də lazımdır ki, həmçinin əziz dəyərli qardaşlarım, bu şübhə yəni bunu ağıl sahibi deməz heç vaxt bu şübhənin. Bu şübhəni ağıl sahibi deməz. Və çalışın ki, bu şübhələrdən uzaq olasınız. Və əgər bunun mislində eşidən şübhələr gəlirsə sizə, o zaman qayıtın Quran və sünnəyə. Və baxın ki, Quran və sünnədə nə əmr edir Allah subhanahu təala bizə. Təbii ki, Allah subhanahu təala əmr edir ki, itaat eləmək və hakimə qarşı çıxmamaq və hansı yolla gəlirsə gəlsin. Çünki bu şeydə əminamanlıq var. Müslümanların qanlarını, onların mallarını, dövlətlərini qorunması var. Və həmçinin yer üzündə həmin amanlıq var və digər şeylər. Yəni ki, bununla da əlhəmdülillah ikinci və üçüncü şübhəni bitirdik. Allah subhanətə alə daha yaxşı bilir. Subhanəkə Allahumma və bihamdikə əşhədə və la ilə illə ənt. Əstəğfirəkə və ətubu iləyh.